Azərbaycan hökumətinin hesabatı parlamentdə müzakirə olunarkən Bakı-Quba yolu ilə bağlı məsələnin həllini tapması ilə bağlı məsələ qaldırdı. Bunu Milli Məclisin bugün keçirilən iclasında deputat Vahid Əhmədov deyib. O bildirib ki, baş nazir və digər şəxslərlə həmin iclasdan sonra da görüşüb. Bir daha bu tribunadan baş nazirə müraciət edirəm ki, ya yolun təmiri ya da alternativ yolun çəkilməsini təmin etsin. Mən Qubadaydım. Sakinlər artıq bu yoldan istifadə edə bilmirlər. Ümumiyyətlə, istər baş nazirin, istər baş nazirin müavinlərinin və digər nazirlərin Qubada villalar var. Onlar gedəndə o yolu görmürlərmi? Prezidentə çıxmadan Azərbaycanda bir sıra məsələlərin həlli mümkündür. Yəni, bu yolun təmiri üçün göstəriş verilə bilər, deyə o qeyd edib. Əhmədov nəzərə çatdırıb ki, bu yola alternativ pullu yol çəkilir. Lakin bu yol əvvəlki yolu əvəz etmir. Ona görə də insanlar əvvəlki yolun təmir edilməsini istəyirlər. Yeni çəkilən alternativ yol birbaşa Xaçmaza və sərhəd buraxılış məntiqəsinə gedir. Əgər dövlətin baş naziri onun birinci müavini məsələni bilirsə, onu həll etmirsə, məcbur oluram ki, cənab prezidentə müraciət edəm ki, bu yolun məsələsi həll edilsin deyə Vahid Əhmədov vurğuluyor.